O cümleden istihdaq zamanı ona o fiziki bizim bildiğimiz işkəncələrdən əlavə mənəvi işkəncə verilib. Niyaməddin bəyin atası ürək xəstəsidir. Məsələn, hətta ona belə üsullardan istifadə ediblər təzyiq məqsədi ilə ki, atanın üzərinə təcil yardım çağırılıb. İndi sən təsəvvür elə ki, əgər atan bilsə ki, sən 10-14 il müddətinə azadlıqdan məhrum edilirsən, o yaşayar yoxsa yox. Buna qədər, belə üsullara qədər yaramaz üsullarla ona təzyiq edilib. Ondan bütün vəzifə tələb olunub ki, mənə qarşı yalan ifadələr versin. O da hər şeyi gözə alıb, deyir, mən düşündüm ki, əlbəttə atamın vəziyyətini bilirdim, amma düşündüm ki, mən yalan desəm, adam çərdəsəm, bu da atamın səhhətini öldürücü təsir göstərər. O yalan ifadələr verməyib. İndi də bugün 17 aydır artıq Niyaməddin bəy həbsdə saxlanılır. Təsəvvür eləyin, ortada heç bir şey yoxdur. Amma bu gənc heç kimin görmədiyi qədər qəddarlıq görür. Bugün də Niyaməddin bəy yeganə məhbusdur ki, ailəsi ilə telefon əlaqəsi belə saxlaya bilir. Biz mətbuatdan bilirik ki, məsələn, Azərbaycanda saxlanılan erməni əsirləri Skype üzərindən öz ailələri ilə əlaqə saxlayırdılar, hətta görüntülü. Amma Niyaməddin Əhmədov 17 aydır ki, ailəsi ilə hər cür əlaqədən məhrum edilib və istintaq zamanı hər cür vəhşiliklər görüb. Təkcə bu hadisə özü göstərir ki, ona qarşı bu cinayət işi buramadır, saxtadır, siyasi məqsədlərlə edilib və Niyaməddin Əhmədov azad edilməlidir. Mən bir neçə kəlmə də məsələnin siyasi tərəfi haqqında demək istəyirəm. Biz hamımız bilirik ki, ölkəmiz yenə də çox həssas bir məqamdadır. Müxtəlif xarici ölkələrdən qanunsuz təzyiqlərə məruz qalırıq. Yenə də ərazi bütövlüyümüzə ciddi təzyiqlər var və çox ağrıdıcıdır ki, Azərbaycan hakimiyyəti belə bir vaxtda da yenə də siyasi müxalifətə qarşı düşmənçiliyi davam etdirir. Niyaməddin Əhmədovun, digər cəbhəçi gənclərin həbsdə bu şəraitdə də saxlanması, onlara misli bərabəri olmayan qəddarlığın nümayiş etdirilməsi, vaxtaşırı Ermənistandan ərazimizə daxil olan diversantlara nümayiş etdirilən humanizmin Niyaməddin Əhmədova nümayiş etdirilməməsi çox acınacaqlı bir haldır. Azərbaycanın milli maraqlarına ziddir, insanlığa ziddir. Hesab edirəm ki, Azərbaycan xalqı bunun fərqində olmalıdır. Hamılıqla, təkcə cəbhəçiləri, təkcə müxalifətçilərin işi deyil, hər bir Azərbaycanlının işidir ki, belə ləyaqətli, qürurlu, mübariz, əqidəsinə sədaqətli insanların böhtan şər üzərindən həbs edilməsinə etiraz etsin. Niyaməddin Əhmədov və bütün siyasi məhbuslar azad edilməlidir. Sağ olun. Dedi çox şey, amma mən dedi çox ağır təzyiqlərə məruz qalmışdım. Ona görə də artıq bir deməli baxırdım sənədlərə ki, hə, Əli bəyə qarşı bir şər yoxdursa hər şeyi imzalayırdım. Amma çalışırdım ki, heç onu eləməyim. Əsas məqsədlər də oydu. Əsas məqsəd mənə qarşı yalan ifadə almaq. İndi sağlamlığı necədir? Hal-hazırda deməli belə deyək, mədəsində nasazlıq var, dərman çatdırılır ona. Amma qalan məsələlərlə bağlı şikayəti yoxdur. Hal-hazırda saxlanma şəraiti ilə bağlı şikayəti yalnız telefon zənglərinin olmaması ilə bağlı. Başqa saxlanma şəraiti ilə bağlı şikayəti yoxdur. Bəkində 2020-ci ildə hələ ortada heç bir istintaq tədbiri olmaya-olmaya, ortada heç bir faktı olmaya-olmaya, artıq ona bu iki maddənin ikisi də həm terroru maliyyələşdirmə, həm də qanunsuz əşya saxlama haqqında ittiham verilir və 4 ay həbs qəti imkan tədbiri seçilir. Yəni hələ ki bu mərhələdə söhbət ondan gedir. Bütün qanunsuzluqlar, bütün absurd qərarlar da bilmirəm indi istintaq orqanı bilə-bilə absurd qərarlar verib. Yəni elə hakimin dediyi kimi ayın mayın 15-də gecə saat 22:45-də yox, mayın 16-sında səhər saat 10-da ya 11-də də bunu yaza bilərdilər də bu protokolları və bir biraz ağlabatan olardı ki, bəli, bu protokolların doldurulması, cam aktının doldurulması müəyyən vaxt aparır. Amma niyə həmən vaxtda yazılıb? Bəlkə də onlar elə onu demək istəyirlər, ondan ki, bizim tələbimiz bundan Əli Kərimliyə qarşı olan tələb idi. Hətta belə bir ona təklif də veriblər ki, Atuq xəstədir, ürəyi xəstədir, üstünə təcili yardım gəlir. İndi Atuğa yazığın gəlsin, sən bir dənə etiraf elə gilən ki, mən Əli Kərimlidən filan şeyləri almışam və yaxud ona filan şeyləri vermişəm. Atun sağ qalsın və yaxud da atun ölməlidir, bunu bilginə.
Ben yemedim de diyor ki o anda benim yegane məqsədim bu idi ki Əli Kərimliyə qarşı Azərbaycan Atabəs Partiyasının sədrinə qarşı ifadə verdim. Ona görə də hətta o verdikləri sənədlərə də baxmırdım, bəzilərinə imza atırdım ki bir dənə əl çəksinlər ki yaxşı da mən laf tutsa ki cinayət eləmişəm ancaq Azərbaycan Atabəsinin sədrinə qarşı ifadə verdim. Növbəti məhkəmə 5-ci həftənin 5-ci günü saat 16:00 oldu. Yenə də sənədlərə baxılması, yəni yəqin ki, elə sənədlərə baxılması müəyyən vaxt aparacaq. Ona görə ki, təkrar edirəm. Bugün ancaq 2020-ci il may ayın 15-dən may ayının 20-sinə qalan sənədlərə baxıldı. Yəqin ki, bu minvalla hələ bir neçə məhkəmə prosesi çəkəcək. Vəkil neçə vəsadət verdi? Yox, vəkil bu gün vəsadətlər vermədi. Vəkil əvvəldən verdiyi vəsadətləri bu günkü sənədlərə baxılanda onlar təsdiq elədi ki, baxa o vaxt mən bu haqda vəsadət vermişdim. Və yenə göstərirəm sizə, sənədləri özünüz oxuyursunuz, möhtərəm hakim. Və həmən sənədlərdə də görünür ki, mənim verdiyim vəsadətlər nə ilə bağlı olur? Həmən qanunsuzluqlar bugün həmən o sənədlərə baxışda da görünür.